Rusiyanın əməllərində faşizmin ən ağır və amansız detalları nəzərə çarpmaqdadır. Bunu millət vəkili Elçin Mirzəbəyli TV xəbərə müsahibəsində deyib. Sıradakı sujetdə Rusiyanın Azərbaycana təzyiq cəhdinin pərdarxası məqamlarından danışacağıq. Moskva nə istəyir? Azərbaycana məxsus sərnişin təyyarəsinin vurulması, parlament və prezident köməkçisi səviyyəsində Azərbaycan dövlətinə və xalqına qarşı şovinist bəyanatlar, bir sıra media qurumlarına qarşı kiber hücumlar, millət vəkili Azər Badamovun ölkəyə buraxılmaması, mediada anti-Azərbaycan ritorikası və nəhayət Azərbaycanlara qarşı polis vəhşiliyi. Bütün bunlar Rusiyanın son illər Azərbaycana təzyiq cəhdlərinin yalnız bir hissəsidir. Moskva əsrlərdir yürütdüyü şovinizm və imperiya siyasətindən imtina etmək istəmir. Ekspertlər hesab edir ki, 3 ildən çoxdur dil və din cəhətdən özünə yaxın olan Slavyan mənşəli xalqa, Ukraynalılara qarşı münasibət göstərən Moskvanın digər millətlərlə də amansız rəftar etməsi təəccüblü deyil. Rusiya faşizmə qarşı mübarizə apardığını daim biruzə verir, amma öz əməllərində belə faşizmin ən ağır və amansız detalları nəzərə çarpmaqdadır və təbii ki, faşizmə qarşı faşizmlə mübarizə aparmaq olmaz. Bu gün təəssüflər olsun ki, Rusiya siyasətinin iç üzüdür və bu zorakılıq, bu qəddar münasibət əslində Rusiyaya qarşı bütün dünyada nifrətin formalaşmasına zəmin yaradan bir faktor kimi qiymətləndirilə bilər. Rusiya Azərbaycan ərazilərinin işğal altında qaldığı 30 il ərzində də rəsmi Bakıya təzyiqlər göstərməyə cəhd edirdi. Lakin Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini təmin etməsindən sonra Moskva təzyiq rıçaqlarından məhrum edildi. Rusiyanın hökumət üzvlərinin mütəmadi işlətdiyi Ermənistan Qarabağı Azərbaycanın ərazisi kimi tanıyıb ifadəsi də əslində təzyiq rıçaqlarının itirilməsindən yaranan məyusluq kimi də qiymətləndirilə bilər. 50-60 nəfər Azərbaycanlılar döyə-döyə polis məntəqəsinə var. Deməli bu sırf kriminal məsələ deyil. Burada məqsədyönlü siyasət həyata keçir. Əgər Rusiya hakimiyyəti reaksiya vermirsə, deməli elə şovinist qüvvələrin arxasında elə özləri dayanırlar. Üstəgəl də Azərbaycanın müstəqil siyasətini qəbul etmək istəmirlər. Biz nə Ermənistanı, nə də digər dövlət ki, Rusiyanın hər dediyini edək. Biz müstəqil dövlətik, müstəqil xarici və təhlükəsizlik siyasətimiz var. Bunu qəbul etmədiklərinə görə ola bilsin bizə qarşı bu təzyiqi artırırlar. Analitiklərin fikrincə, Rusiya hər hansı bir dövlətə siyasi, hərbi və digər yollarla təzyiq göstərə bilmədiyi zaman miqrantlardan istifadə edir. Azərbaycanın hədəfə alınması isə Moskvanın ənənəvi imperiya arzularının növbəti nümunəsi hesab oluna bilər.